Uşaqlar, dünənki məsələ nə oldu? Bir daha deyirəm, söhbəti bağlayıram. Dünən mənə zəng gəldi. Mən onun ağzını cırıb qoymadım böyrü üstə. Əgər olar ki, indən belə mənə söz soxmağa çalışar, mənim haqqımda nəsə danışar, mənə nəsə deyər, mənə nəsə söz göndərər, mənə nəsə imalı sözlər işlədər, onda keçməyəcəm onunla. Gələcəm, aidiyyatı üzrə onu məhv edəcəyim. Onu bağışlayıram anasına. Mənim də bir anam var ən azından. Onu bağışladım anasına, söhbəti bağladım. Əgər gələcəkdə nəsə baş vermiş olsa, mən bu dəfə onu heç kimə bağışlamayacağım. Onu Türkiyəyə verən yaxşı Türkiyəyə vermir. Onu Türkiyəyə verən onu fikirləşmir, o səhər onun başına gələcək. Başa düşdünüz? Ağzından nəsə çıxardan da mən haqda 1000 dəfə fikirləş, sonra çıxardım. Ki başına səhər nələr gələ bilər. Uşaqlar, bax o çöldəki qazım silinməlidir. Süpürgələri bura mismar vurmalıyam, bura asmalıyam. Burada düzmüşəm bərdanayımı. Buranı sərgiyə salmalıyım. Bir iki dənə taxta kəsib, orada mandalina etmişəm. Mandalinə şey eləməliyəm, dirək vurmalıyam. Bir də serçə girir oradan yuxarıdan köpüyü yeyir. İstiqlavatı yeyir, köpüyü yeyir. Onu oradan tıxamalıyam. Rədd ol, gerək də oradan, ay serçə. Oranı tıxıyacam, qalıb içərdə öləcəyi cındır. Buna bax, yiyir, evi yiyir. İndi mən bayaq dediklərimi, indi burada o təzdən gəlib soruşanlara siz deyin. Alalsa, çox sağ olun. Yox, hələ tüyoq saxlamaq üçün şəraitim yoxdur inşallah. Yenim zadım olanda saxlayaram. Hələ ki elə bir şəraitim yoxdur. Tüyoq üçün yerim yoxdur. Zaborum zadım yoxdur. Açıqda tüyoq olmaz. Alafarsat keçib yeyir. İnşallah. Çıx rədd ol da. Olsun mu olmasın dert sana uğramasın. Paltarı yuyacağım. Yuymaq istəmirdim. İyi dedim darvazamız adımı qursa, oturmuşumuz adımı cəmaat görəcək. Maya, çox sağ ol canım. Mostun hərif. Əyiləcəkdən, bacı, səndə də skarlyoz olsa, elə qalarsan. Olsun, olmasın. Elçəyim necə oldu?
Çəkişimi görmədiniz qızlar. Ayaq nəsə eləyirdim elə. İndi məni gözlərim, gölgəni bezləyəm, yüreğimdən keçməyəm mən, çox deymisən xatirim. İndi məni gözlərim, yüreğimi bizləyəm, çok değilsen hatırım. İndi beni gözleme, yüreğimi üzleme, çok değilsen hatırım.
Vay. Geçecek bir çay içeyim. İndi məni. O vannalar hərəsi bir ustanın vannasıdır ay baş. Hər usta birində işlədir. Biri palçıq üçündür, biri üzdü üçündür, biri astar üçündür. Hərə bir şey üçündür. Hərəsi bir şey üçün. Geçip çay koyum. Halçanı yumağa yerim yoxdur. Burada yuyurlar 99 qəpik kvadratı. Maşınla danışaram. Aparar. Çox hündür eləmişəm darvazanın altını. Çox. Peki dağıdım az.
Bütçeyle hap hup girir içeri. Hap zırt pırt girir içeri. Biri var idi içeri, biri de girdi. 2 tane bütçe yok. Gözümüz var. Luku luku. Sen saklamak isterim ki içeri git. Luku luku. Gel, giyini git. Gel sen sana git. Moğollara gel. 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 Sen nereye gör gitme gel bura. Gel bura. Gitti. Yemek değil. Cındır. Gitti ya. Durmur bir yerde. Yal tuşlar. Gel görün bura. Mehtun. Luku luku. Gel. Gel. Geldi. Geldi. Az geldi. Az geldi. Geldi. Kaçtı. Gitti. O kadar güzel etdi ki uşaqlar. Qapqaradı. Prosto şeydi uşaqlar. Elə yaltuş getdi, başa düşdü. Başını ala çıxıb gedir, ağzı ayna hara, başı da ora. Başı hara, ayağı hara, başı ora. Dayanmırdı yerdə uşaqlar, qara itdi, o qədər gözəldi ki. Özdə belə yeriyir ha. Deyir ha. Deyir, baba. Baba. İtə bax, görün nə gözəl itdi Ayşal, qara, bax qara. Ağ yox. Baba. Gəlmir. Sütük. Nə versən də gəlmir uşaqlar. Bax belə yeriyir. Bax belə yeriyir, başına çıxıb gedir. Yəni qorxmur, elə hamı elədi. Heç kimə tutduruq verən deyil. Nedir taksi? Buzu batmamışam, telefonla danışırdın. Boş deyilsən. 2'den sonra bu şey var ya, bu Moyka. Bu Şəhidlər Xiyabanının yanında şey nədir o? Zapravka var ya, bildiğin. Bak o zapravkanın yanında Moyka da var ya, orada yazılı xalça yuma 99 qəpik. O xalça yazılıb oradaki 99 qəpik. İndi deyirəm şey eləyəsən, indi şəhərə çıxanda ora gələsən, məndə 2 dənə çıxılı xalça var, çox balacadır, yekə deyil. Deyirəm onu da orada gör, ora açıqdırsa, yuyursa, gəl buradan götür verəsən ora, səhər götür gətirərsən. Hə. Məndə nə bilim orada öz ölçərdən metralıyır onsuz da. Sən nə boyda aparsan da metralayacaq. Bilmirəm də sən orada metralayar nədir ki, uzaqı 2-3 manat tutacaq. Verərsən mən sənə verəcəm. 2 dənə balaca xalçadır. Ha?
O gözləyirəm ha zəngin. Çox geç gəlmə, bağlayırlar biraz keçənlər. Saat 2-də gözləyirəm də səni. Hə, yaxşı oldu. 2 manat. Yo, uşaqlar 99 qəpik yazılıb vururlar ora 99 qəpiyə. Bizə vermədin çay. Az get onu geçək. Bu sağ qurban olmaz ki. Hə, samavarım yoxdur. Samavar istəyərəm olsun. Samavar satılır, Bərdədə bahadır. Samavar dükkanı var, çox bahadır. Tadı çox sağ ol. Biri 50 manat. Nə? O siz dediğiniz o 200 manat olan samavarlar var ya. Toktan dönmə tok samavarıdır. Orasını bağlayıblar, odla eləyiblər. Normal samavarlar 80 manat salınçı basanda ola bilməz. 300-500 min manat, 2000, 3000, 5000 deyə. Bərdədə 300 manatdan başlıyor. Samavar var ki 200 min dolar deyir. Nəyi qoyub, nəyi danışır. O günlərin baxdım, xəbərlərdə göstərirdilər. Xəzər TV-də. Şeydə Nikolayın dövründən qalıb üstündə möhürlər var. 200 min dolar. Allah'ım. Ay ya Rəbbim, ya Rəsulallah. Mən rayon yerində yaşaya, mən belə irəli getməyə, mənim pulum olmaya, mən hər şeydən məlumatlıyam. Bunlar bütün gün TikTok'da otura, bütün gün internetdə otura, bütün günü bunlar hər yer məndən çox gəzirlər, məndən çox baxırlar, məndən çox görürlər. Deyir samavar 150 manatdır, biri deyir 20 manatdır, biri deyir 80 manatdır. Ay Allah, nə olar ya Rəbbim, ya Rəsulallah. Bizə dedi də, 80 manata samavar olsa mağazasını açıb satarıq, mağazasını. Restoran şey açarıq, market, mall açarıq, samavar mall. Ne yazıb biri? Bizimkində də mühür var, amma satmıram. Hə, satma. O 200 min dolar olan mühür var, samavar vardı. Üstündən 2 dənə mühür var idi. Neçə xanlıqlardan, nə bilim, şeylərdən, krallardan, kraliçalardan qalmışdı. Hərəsi bir mühür olub da. Qapın oldu. Günah xanım, səhər gətirəcəklər. Yox, hayır, ayın. Oğlu ölməyənin altında. Ola bilməz. Belə 80 manat samavar bilsən nə samavar satar? Türk samavarı olur, bir nepnez, nikelini belə uzun şüllə ondan. Mümkün deyil. Yaxşı, satırlar 80 manata. Gedirsən rayon, soruşursan, ondan sonra 80 manata. 80 manata soruşursan, eşidirsən mənim. Amma orada denən, bax mən dediyimi soruş. Denən, bax bu tokdan dönmə deyir ki, o da. Soruşursan, qəşəkçi 80 manatdırsa, qəşək bir dənəsini alırsan, göndərirsən mənə pulunu da atıram kartına. Bərdədə 300 manatdan başlayır samavarlar. Sabunçu bazarı yaza bilərəm, orada samavar çıxa bilər satışda. Amma mümkün deyil. Orada üstünə qoya bilərlər 80 manat, amma mümkün deyil. Yalanla elləyib müştəri çağıra bilərlər.
Bax, Bərdədə də cındır bazarı var. Prosto tapmaq olmur Bərdə cındır bazarında. Ya olsa da gələn kimi götürürlər. Cındır bazarını qaraçılar gətirir satmağa. Şeydir, elə bil məsəl üçün samavar zadı varsa aparırlar, özəl adamlar zadlar istəyir, aparırlar onları. Elə gətirmirlər bazara. Bazar məndə buradadır. Cındır bazarı, köhnə bazar tərəfdərdə. Bura təzə bazardır, burada cındır bazarı olmur. Hara aparım, bazara aparım sizi. Yox, sən Allah. Mən ayda ildə milyonda bir gedərəm bazara. Mən getmirəm. Belə uşaqlar, mən pis anlamayın, mən yekəxana deyiləm. Mən nədənsə ötəri getmirəm ora. Məsəl üçün gedirəm, mən də istəyirəm ki, tez-tez gedim, hər gün gedim bazara. Bir dənə balaca çıqlı alım, hər gün alım bazardan. Bazar böyrümdədir, hər şey alım, gətirib. Gedə bilmirəm. Başa düşürsən, uşaqlar, təhlükə yaradırlar ma. Məsəl üçün, mən bilirsiniz, dilim ağzımda duran adam deyil. Mənim gücüm çatdı, çatmadı, bilirsiniz ki, cumuram. Ay başım, adama söz atırlar, nə bilim. O oradan bir söz deyir, bu buradan bir söz deyir. Başım, gedim qanat düşüm, gedim çöllərdə, türmələrdə yatırım. Mənim də var, köz samavarım. Gətirərsən çay içərik içində. Ona görə markete gedirəm. Mən bir gün çölə çıxmalıyam, uşaqlar. Sigaretim yoxdur, sigaret almalıyam, çörək almalıyam, yeməyinə salmalıyam. Anamın dərmanını verməliyəm. Arxamı çırpım. O stolun üstündə dünən deyə bu qapının qıraqlarını yumadım, elə görmüşəm. Kim nə iş görür, kim nə tikir, kim nə qurur, kim nə plan qurub gələcəklə bağlı, Allah planlarına xeyir versin. Amin Allah. Uşaqlar, mənim yaşamağımı istəyirsiniz, yoxsa ölməyimə sual? Yaşamağımı. Bax, mən ev təmizləməsəm, oranı buranı düzəltməsəm, simentlə oynamasam, qumla oynamasam, torpaqla oynamasam, bir iş görməsəm, nəsə bir eləməsəm, evdə aynonun yerini dəyişməsəm, onu buradan götürüb ora qoymasam, onu aynı turlayıb bunu almasam, nəsə eləməsəm, mən yaşaya bilmərəm uşaq. Mənim həmin gün öldüyüm gündür. Mən depressiv insanam, mən depressiyalara qapanan çox pis depressiya düşürəm. Amma heç nədən, səbəbsiz yerə. Məndə şey var, nevrozluq var, psixopropiliya var, triyapa var, psixotriyapqa xəstəsiyəm. Psixotriyapqa xəstəsi. Mənim elə biləcəm ki, öldüyüm gün mənim iş görməyə biləcəyim gündür. Dünən nətər oldu söhbət? Özünüz bilirsiniz ki, mən yapışdım, tuturam, bıraxmıram da, dişləyirəm. Dişimdə də qalır, bıraxmıram. Dünən söhbət Suiti ilə danışdım.
Bir iki dənə söz dedi, onu bağışladım anasına. Mına. Bu hiç cındır itti ha bu. Bak bu cındır itti. Bunu harda görürsün bilin ki o cındırdı. Bak cındırdı o. Gördünüz cındırı. Bak o çok cındır itti. 1000 ildə o it var. 1000 ildə yaşayır o it. 1000 ildə. Barışmadım ama Bobik'e göre onu bağışladım. Gələn səfər bağışlamayacağım. Onun anasından keçdim. Gələn səfər onu bağışlamayacağım. Yəni o indi gedib mən haqda nəsə danışsa, mənə nəsə bir söz soxsa, mənə nəsə bir söz göndərsə, söz ünvanlandırsa, üstü örtülü, üstü açıq söz desə, demək ki o həmi Bobiki əyaqlayır, həmi də anasını əyaqlayır, yenə də ağzını diş qoymur, yenə də ma ilişir, ma söz atır, məndən danışır, yenə də demək ağzından bir söz çıxartdı, demək o anasını da əyaqlayır, Bobiki də əyaqlayır, məndən danışır. Onda ikisini də əyaqlayırsa, demək ki onu elə əyaqlayıb əzmək lazımdır. Suite'nin evi harda? Suite hardasa 4 dənə, 5 dənə ev o tərəfdədir. Bax bu küçədə buraya belə getdin, 4-5 o tərəfdə. Saymamışam amma hardasa 5 ev olar. Paltar yasıyamı. Ekran tıklayanlar çok sağ olun. Allah köməyinizdə dursun. Bir də sizdən bir şey xahiş eləyəcəm uşaqlar. Mən 2 video paylaşmışam. O 2 videomu bəyənməyinizi, yorum yazmağınızı istəyirəm, qayd edib paylaşmağınızı istəyirəm. Çünki yazmısınızsa yenə yazın, bəyənmisinizsə yenə bəyənin, qayd edin, paylaşmışsınızsa yenə paylaşın. Bir də məni takib eləməyənlər burada məni takib eləsin. Darvazam səhər gələcək uşağa. Darvazamda seyf qapımda səhər gələcək. Barışmıram mən ondan, həyatımda da istəmirəm onu. Tutalım ki saat takip attım Məmmədova, nə olacaq? Salam əlinə tərsən. Mən sabah seyf qapı qoyuruq. O seyf qapı qoyulanda qapı içərili çöllü istər istəməz dağılır da. Çöl tərəfin dağılıbdı, köşdüyü. İçəridə yəqin ki dağılacaq sabah. Sən onu nə vaxt onun qıraqlarını düzəldə bilərsən? Hardasa bir saatlıqsa yəqin ki işdir də. Köşə tulluyub qırağını düzəldəsən. Bunu nə vaxt eləyə bilərsən? Amma təcilidir də. Çünki qapının qıraqları açıq qalacaq. Hörgü işi, bu hörgünü mən gördürməmişəm ay oğlan. Bunu mən elətdirməmişəm, bu var idi. Burada dəmir tutmuşdular, çıxartdım, qoydum yola. Elə bu evi aldığım adam da gəldi, götdü, apardı. Qapılar, bacaları yoxdur.
Bu şeydir. Bunu yaxşı hörməyiblər. Yox. Bax. O tini görürsən. Bax. Tini görürsən. Yaxşı hörməyiblər. Hə, tini pis gündədir. Deyirəm sabahdan gedər də. Çünki mən şeylədim, ora kağız yapışdırdım. Durdu orada. Dedim görüm aralanma zad yoxdur. Olmadı. Ona görə getdim darvazanı sifariş verdim. Sabahda məncə düzələcək. Ora uçacaq deyir inşallah 1-2 ay. Məsləhət Allahdan. Darvazam şokolad rəngi. Tünd şabalıdır. Köyün evini niyə satdım? Satdım gəldim buranı aldım. Bu cür ev aldım. Bu cür məhlə, torpaq, şərait, hava. Şəraiti özümüz yavaş-yavaş qursaq da, amma gözəllik aldım. Bir gözəl təbiət aldım. Bir dənə bu evdə mənim problemim nədir uşaqlar deyim sizə. Mən ən böyük, yəni qlobal problem, daha çox böyük bir problemdir. Yəni hər şey düzələn şeydir. Bir dənə mənim qlobal problemim kanalizasiya problemidir baş. Mən kanalizasiya, yeni kanalizasiya qazdıdım, özünüz bilirsiniz. Üstünə beton tökdüdüm, içini hördüdüm. Montaj sistemləri getdi içinə. Problemdir. Bax, görürsünüz orada, bax orada qazdırmışam, bax orada. İndi bax mən bax indi məcburam indi oradan bax maşın girməlidir qapıya, gedib oradan çəkməlidir. Problem də bu mənim üçün böyük bir problemdir, qlobal. Niyə maşın qapıya girsin, niyə belədir bilmirəm də. Uşaqlar, burada açıqdır deyənə səs elə pis yayılır. O yüzden maşın ki səsini eşidirsiniz, nə tər xorulduyur. Evin içindən gəlir gürültü. Zaboru hörmək asandır. Zaboru məsəl üçün pul yığıb pulla həll edilən şeydir. Zabor. Ustanı tutursan, pulunu verirsən, sementini alırsan, qumunu alırsan, gəlir hörür. Problem kanalizasiyadır. Kanalizasiya var idi, məhəllənin o başındadır. O başdakı ilə qaldı orada. Gətirdim, çıxartdım, buradan bir kanalizasiya qazdıdım ki, yaxında darvazadan girdi, buradan naxarda çəksin. Yenə də nəsə belə bir mənim üçün problemdir. Leyla xanım çox sağ ol, ölüm yangın altında atma, cibin dolu olsun. Leyla xanıma takip atın uşaqlar. Balıqlarını yiyin, Leyla xanım qəşəng balıq satır. Leyla xanım, mənə de görüm, mən sənin balıqlarına baxıb şişirəm. Ağzımın suyu axır. Mən dəniz məhsulları sevən adamam. Bərdədə də alıram balıq, məsəl üçün hər yerdə, restoranda da yeyirəm. Nəsə, prosto elə bilirəm ki, sənin satdığın balıq başqa bir şeydir. Ağzın belə baxırsan, elə şeyli, ona nə dersin, pişməmiş adamın ağzı sulanır. Mən onu nətər əldə eləyim ki, imanını səndən alım da, sən verəsən o balığıma, mən onu yiyəm. Bərdə udobnu deyil də uşaqlar Leyla xanıma. Leyla xanım cənub zonasındadır. Mən Aran zonasındayım, Aran bölgəsində. Orayla bura udobnu deyil. Buradan birbaşa Lənkəran tərəfə maşın getmir. Oradan da bura birbaşa maşın gəlmir. Problem budur. Lənkərandan da bura və yəqin ki bir 6-7 saatlıq yoldur. Qoy baxaq görək, bu bolta yazım görüm. İndi bilmirəm Leyla xanım bəlkə Lənkəranda qalmır, rastlarda qalır, bilmirəm dəqiq. Qoy baxam görüm. L-E-N-K-E-R-A-N Lənkəran. Ən sevdiyim yeməklər bölgə olaraq yeməkləri də Lənkərandır.
Zakataladır. Ondan sonra İsmaillıdır. Çox sevirəm oranın yeməklərini. Lənkəran. Sağ olun. Gəlin çevirəm, görün. Sen bir kendisiniz diye. Buyurun. Bir ana kimi. Buyurun. Ben bir neden var. Bir onun imkanım yoktu da. Ameliyat deyirlər. Onun kimiyle onun 500 manatdan olar. 500 manat. 500 manat. 500 manat. Gəl belə eləyək. Hadi. Mən səni elə bir sağ qoşulu, sağ pul yığa bilmərəm. Denən niyə? Çünki əvvəl məsələn elə bir şey eləyə bilirdi. İndi o şeyə görə bir neçə nəfər adam tutdular ki, yəni şəxsi bilgilərin paylaşması gedir, icazə yoxdur. Mən sağ yaxşılığım bu ola bilər ki, sizin profiliniz var TikTokda, səhifənizdə nəsə. Mən siz gəlib nəsə yazasınız. Mən sizi səhifənizi ora etiketləyəm. Bütün izləyicilərim sizə takib atsın, dəstək ol. Xeyrsevər insanlar çoxdur. Sizə dəstək olmaq istəyəndə sizə dəstək olurum. Burada da xalı. O da destek hoşuna götürülmez. İmkanım yoktu yöneten. Mənim gücüm çatan onu eləyə bilərəm. Başa düşmədim axı. İndi sizdə kim TikTok işlədir? Kızım. Qızına deyərsən, gələr məndən danışır, mən onu başa salarım. Eləmi? Hə qadın. Yaxşı. Akşam evdə olsan akşam üstü. Hə, evdə olam, heç yerə getmirəm. Evdə olsun qızım. Sağ ol, çox sağ olun. İsmail'de çok olmuşum, çok güzel rayondur. Deyir başında xal var, deyir o götürülməlidir, 500 manat deyir bu. Baxın çox bəxtə verdilər. Uşağı gördüm. Uşağı gördüm 4-5 yaşı var. Gördüm sürdüyü maşını. 6-7 yaşı var uşağı. Yox uşaqlar, mən kart paylaşıram məsəl üçün. Mənə izləyicilərim dəstək olur. Məsəl üçün öz ürəyindən keçir, könlündən keçir. Mənə bir 10 manat atır ki, ala, bax bu işimi gör. Bunu mən eləyirəm. Bax məsəl üçün mən evimdə gətirsəm, kiməsə kart paylaşsam, kiməsə pul yığsam, bu qorunan bilgilərin paylaşılması gedir. Ondan sonra indi maraqlandıq da, öyrəndik. Qorunan bilgilərin paylaşılması gedir. Həm də dilənməyə vadar o kimi gedir. Başa düşdün? Bu da cərimələri, zadı belə zadı çox ağırdır, çox çətindir, pisdir. Yəni mən gedib hardasa çürüyənmərəm. Başa düşdünüz? Məsəl üçün canlıma kimsə qoşub mən pul yığa bilmərəm. O da şəxsi bilgilərin paylaşılması gedir. Ona görə Velizarda gördünüz, buna görə tutmuşdular. Velizarı niyə 30 gün, 15 gün verməmişlər? Velizarı həmi 2 iş vermişlər. 15 gün birinə vermişdilər şəxsi bilgilərin paylaşılmasına görə. 15 gündə qaldırıb nəyəsə görə 2 iş vermişdilər ona. Neyse bunu qoyduq kənara. Bax məsəl üçün mən evimdə kart paylaşırım. Hə, mənə kömək eləyir kimsə, Allah başından töysün, alan razı, verən razı. Amma mən ya kimsə bu diləndirməyə vadar kimi çıxır, nə bilim, başqa bir şeylərdə. İndi mən qanundan tam başım çıxmır. Mən indi bilmirəm. Yalandan burada da basıb bağlamayım. Prosto maraqlandım, öyrəndim, soruşdum. Bax belə. Məsələn, baboş evində kart paylaşa bilər, özünə pul yığa bilər. Amma onun evinə kimsə gəlib kart paylaşıb yığdısa, başa düşdün, o baboş onu diləndirməyə vadar kimi gəlib çıxır, cinayət məsuliyyəti daşıyır, belə. Məsəl üçün, mən xanımı gətirdim evimdə kart paylaşdı, pul yığdı, mən onu diləndirməyə vadar kimi çıxıram. Ona görə o alınmır. Amma mən özüm paylaşdım, alan razı, verən razı. İndi xanım da gəlsin, qızı deyir, başı çıxan dedim, kim var, gələr, danışarıq, mən gələr, takib at, izləyicilərim kimsə takib atır, özünə köməkli eləmək istəsə eləyir. Sabahdan qapını qoyacaqlar. Bax, olsa inşallah sabahların dayanı düzəldər. Sabah yəqin ki, ya səhər, nə bilim, günorta, nə bilim, 11-də, 12-də, 1-də yəqin ki, qoyacaqlar qapını. Belə. İndi sabah sən əgər işdə olsan, axşam da vaxtın olsa, axşam da olar. Çünki 1 saatlıq işdə burada elə bir qlobal böyük bir şey deyil. Bir dənə balaca seyf qapıdır, 90-ın nə bilim neçəyə çıxılı bir şeydir.
Onun qırağını köşə ilə zaddan çıxardarsın, все, oldu, bitdi. Xəbər eləyərsən. Yox, xəbər eləyərsən, yox, mən sənə xəbər eləyəcəm, yığacam səni. Elə bir sev qapı üstündə taxılandı, yığacam səni. Uşaqlar, bu gecə elə gözəl yatmışam. Bu gecə elə rahat yatmışam. Uşaqlar, bəlkə də mən belə bu evə köçəndə hələ belə yorulub bir rahat bir başımı qoymamışdım dəqiqə. Qapı, hə, belə qalmışdı, qapı nə olacaq? Adam yiyən var. Uşaq, Bərdədə belə, bilirsiniz, Bakıda ola bilər, başqa rayonlarda ola bilər. Bərdədə cinayət hadisələri baş vermir. Versə də az olur. Məsəl üçün, hansı narkoman, məsələn, girər motor oğrayar, hindişko oğrayar. Məsəl üçün, oradan lapatkanı götürər, çıxar, gedər. Belə, Bərdədə heç vaxt belə güclü bir oğurluq hadisələri, güclü cinayətlər baş vermir. Bərdəmizin rəisi elə bir rəisdir ki, Qurana and olsun deyirəm, Bərdiyə gələndən narkoman, bir dənə narkoman yox, bir dənə oğru yox, bir dənə quldur yox. Qapım taybatay açıqdır. Taybatay açıqdır qapım. Bir dənə nəsə var, heç nə yoxdur. Qurban olun Bərdəmizin rəisinə. Qurana and olsun. O gedəndə var Bərdədən. Bax, belə-belə göz yaşları tökürsün. Hə, Allah haqqı çox gözəl insandır, valla. Girin onun videolarına, şəkillərinə baxın. Şəhid ailələrinin yanında, şəhidlər xiyabanına tez-tez gedir. Ondan sonra, nə bilim, belə wow insandır da, çox gözəl insandır. İndi ondan danışmaq indi mənə düşməz. Yəni, mən kiməm ki, indi oturam onu tərifləyəm, amma nə bilim, bir insan olaraq çox gözəl insandır. Allah ona can sağlığı versin. Mən nə bilim, çox gözəl, super insandır. Yəni ki, Bərdədə yaşayanlar bilir nətər gözəl insandır. Bərdədə narkomanlar baş alıb gedir, oğurluq, nə bilim, maşını biri belə sürürdü, biri belə sürürdü, ağzı gələni qalırdı. O gələndən sonra var uşaqlar, Bərdə olub bir dənə gül. Mən bir dənə, mənim narazçılığım kimləndir, deyim sizə. Komxoz idarəsindəndir, bir də yol istismarı idarəsindəndir. Mənim Bərdədə narazçılığım, bəs salam. O da mənim narazçılığım, yəni komxoz idarəsindən mənim bələdiyyə, hə, hesab bələdiyyə yox, komxoz, bələdiyyə yox, bələdiyyədir o, komxozda, yəni küçəni süpürür. Mənim evimə heç bir aidiyyəti yox da, mənim küçəm gül kimidir, mən təmizləyirəm küçəmi. Bircə dənə mən komxoz idarəsindən narahatam, narazıyam, zirzibillər, şəhərin içi gül kimidir, yollar, traslar gül kimidir, ara küçələr zibilliyin içində itir baş. Ona görə mən bir dənə ondan narazıyam. Mənim küçəm gül kimi daha, amma adiyyatı yoxdur. Şəhərə çıxanda deyirəm. Gedirsə yolda görürsən. Bir ondan narazıyam, bir də yol istismardan narazıyam başım. Biz salım. Komxoz yox, kıamroz, xoz. Nə bilməz o dana, hər nəsə. Mənim heç kimdən qorxub çəkinəcək yerim yoxdur. Mən açıq sözlüyəm, sözümdə deyirəm. Mən bu Bərdə rayonunda iki insandan narazıyam. İki insanın işindən narazıyam. İndi ola bilər ki, bəlkə çatdıra bilmirlər, nəsə, nə bilim, büdcələri ona yetmir və yaxud da ki, nəsə, indi bilmirəm də, indi onların da öz metodları var da. Amma mən bu iki insanın işindən narazıyam. Biri komxoz idarəsidir, biri də yol istismarıdır. Mən istəyərəm ki, hər yer asfalt olsun. Mən istəyərəm ki, asfalt olmayan yerlərdə bax belə olmasın. Ən azından bir gredil salıb oranı düzdəsinlər. Mən istəyərəm ki, Bərdədə yerdə bir dənə çöp belə olmasın. Ha, çöp. Bax belə təmiz olsun, gül olsun, çiçək olsun. Bax belə istəyirəm mən. Mən belə sevirəm bacım. Sən kimsən? Mən sadə sıravi bir vətəndaş.
Bax uşaqlar, mən bu küçəyə mən buradan ev alanda. Usta işlədikcə, həyatımda iş gördükcə kloku, vedranı alırdım əlimə. Bax o məhlə var, mənim aidiyyatı yox da. Məndən 5 ev ayına, məndən 5 ev bayına. Dənliyə gəlirdim. Yığıb yandırırdım. Yandıra bilmədiyim şeylər, bəş şeyləri yığırdım maşın dalına apart olurdum zibilliyə. Dənlədim. Sigaret kötüyü gördüm, götürürdüm. Sigaret kötüyünə kimi. İndi gül çiçək. Gör orada bir dənə nəsə görürsünüz siz. Hamısını dırnaqlarımla dənləmişəm. Çünki evimin qavağı daybaşı. Nağayrım. Mən buranın nətər dənliyi təmizləmişəmsə istəyirəm hər yer elə olsun. İndi istəyirəm yolun ağaçlarının biraz devini çıxardası olmadım ağaçlar oradan, amma yenə də istəmirəm orada olmağını. Deyirəm oranın biraz devlərini zaten düzəldim. Ağaçları yuyum yolda, təmizləyim. Sonra paltar yuyasıyam, evi toz oranlayasıyam, süpürəsiyəm. Aşığıma niyə dəstək olmursunuz güzel izləyicilərim? Bax lollipop var orada, gül var. Məsəl üçün, bax girib içindən ata bilərsiniz. Ancaq girdiniz orada, məsələn onun içinə orada gül var. Onun içindən ata bilərsiniz, lollipop ata bilərsiniz ki, elə bir günə maaş verin, daybaşı işləyəm. Bax gəlmişəm işləyəm. Neçə saat işləyəm, qoy görüm. 2 saat 36 dəqiqədə işləyəm. $2 pulum olubdu. Ay bacı, ben işə gəlmişəm. Bəs mən sizin qavağınızda işləyirəm bəs burada. Gül atanlar çox sağ olun. Ben işləyəm də TikTok mənim işimdir. O Fikal çox sağ ol. Oy Düsseldorf. Təşəkkür edirəm. Həmişə sən gələsən canlıma. Çok sağ ol Düsseldorf, cebin dolu olsun, Allah var eləsin. İyi ki varsın. Allah balanı saxlasın, Allah sağ değməsin. Deyir attım 1000 manat. Mən attım 1000 manat. Darvaza almışam, uşaqlar səhər gətirəcəklər. Havayı yeyəndə eləmək ay başı. TikTok mənim iş yerimdir. Və mən buradan qazanıram, bir loxma çörək buradan qazanıram, evimi işimi buradan düzəldirəm, anamı buradan müalicə eləmişəm izləyicilərimin sayəsində. Hər şeyi buradan eləyirəm. Müftə yeyəndə eləmək, mənim işim TikTokdur, TikTok yerlikdir. Mən TikTokerəm. Vallahi ged işdə deyənlər, vallahi hara gedirsən, ağızlarına iş vermirlər. Başa düşdün? Biri deyir nazdanır, biri deyir bu nə də işə götürmüsən. Hər əmin söz deyir. Başa düşdün? Oturmuşam da ay qardaş, işləyirəm burada. Məni sevən izləyici, məni sevən adam, mənə dəstək olmaq istəyən olur da. Sən niyə narazısan kiminsə əvəzinə? Düsseldorf çox sağ ol. Bu TikTok məndən ibarət deyil. Bu TikTokda nə qədər TikTokerlər var. Yadıma düşür o vaxt Meyza xanım. Allah Meyza xanımın canını sağ eləsin. Meyza xanım mənə çox dəstək olubdu o vaxtı. Meyza xanım o vaxtı mənə dedi ki, mənim canımda adam az olurdu. Meyza xanım gəldi, universalları bıraxdı mənə. O vaxtı mən o sahilin donuzxanada qalanda. Meyza xanım universalları bıraxdı, dedi ki, bəlkə TikToker olasan. Mən dedim ki, yox, mən nətər TikToker, mən kiməm TikToker olum, mənim izləyicim azdır. Meyza xanım universalları mənə bıraxanda canım qalxdı 1000 neçə nəfər oldu. Neysə, bəlkə TikToker olasan, dedi ki, bəlkə gedəsən baboşla bir araya gələsən, dostluq eləyəsən. Mən baboşa deyim, gedin dost olunca bir yerdə canın açın, sən də TikToker ol. Mən Meyza xanıma dedim, ay Meyza xanım, tanışıqdan, biz prosto baboş prim verməyi sevmir. Neysə, eləcənə yavaş, indi də oldum TikToker.
Birdən mən TikToka girəndə məndən ən birinci PK eləyən adam, yəni o vaxt mənim üçün tanınmış idi da. Şey olubdu, Zuz olubdu. Allah Meyza xanımın canını sağ eləsin. Allah onun qızının canını sağ eləsin. Görmüşəm onun qızını. Çox dünya gözəli bir qızı var. Ondan sonra Allah onun anasına rəhmət eləsin. Tima Elisa xanıma mən yazdım ki, Romaya dəstək ol dedi. O kimdir? Düz dedi, Roma kimdir? Deyir Melisa xanıma dedim ki, Romaya dəstək ol. O da dedi ki, Tima kimdir? Roma kimdir? Melisa kimdir? Tima kimdir? Başına dönüm. Meyza xanım bilmirəm uşaqlar. Mən o vaxt nömrəmiz adımı dəyişdim. Meyza xanımın nömrəsi yoxdur məndə. Amma gəlin haqq üçünə danışalım da uşaqlar. Bax, nə Meyza bizim dədəmiz, nənəmiz deyil, nə qanımızdan deyil, nə siz bizim dədəmiz, nənəmiz deyilsiniz, nə öhdəliyinizə götürməmisiniz, nə qanımız, nə qohum deyilik, nə övlad deyilik. Heç bir-birimizə heç bir yaxın bağımız yoxdur. Heç birinizin. Bax, Meyza xanım içində olmaqla. İndi məsəl üçün, Meyza xanım vaxtı ilə dəstək olub da mənə. İndi deyin görüm, mən bu millətin, bu cəmaatın dəstəyi nətər itirim? Nətər yerə vurum? Bacı, qanımızdan deyil, canınız. İndi bax, bu məsəl üçün, heç nəyimiz deyilsiniz da, ay bacı. Bax, Düsseldorf mənim nəyimdə, bax, mənə gül atır. Öz pulunu atır da, bax, qəpik də olsa, 1 qəpik də olsa, 10 qəpik də olsa, 1 manat da olsa, öz cibinin pulunu atır da, ay bacı. Dost da deyilik, dost deyilik. O məni tanımır, məsəl üçün. Mənlə yaxın münasibəti olmayıb, oturub çörək kəsməmişik, oturub bir yerdə dostluq, bir-birimizi sınamamışıq, dalaşmamışıq, barışmamışıq. Hardan olduq dost? Oradan görüb, çox sağ ol, Düsseldorf. O bilsən nədir? O insan əli açıqlığıdır, ürəyi açıqlığıdır. Nə bilim, ürəyi təmizliyidir ki, o atır da, istəyir də, ürəyindən keçir, qəlbindən keçir. Ay uşaqlar, kiməsə 1 manatını vermək ürək istəyir. Başa düşdün? Ürək. Marketə gedəndə ədəvəni verməyəndə marketdəki saçını yolasın. Ondan sonra gedirsən marketdə 50 qəpik, 60 qəpik verəndə, çörək alanda 50 qəpiklik, 10 qəpiyini geri istəyirsən. O adama nəsə dəstək olmaq ürək istəyir. Düsseldorf çıxsa. Meyza xanım bilirəm də, Mingəçevirdə. Meyza xanım oliqarx xanımdır. Meyza, o vaxt mən Tolik danışanda canlıda eşitmişdim. Meyza ilə danışırdı o vaxt. İndi Meyza görmüş, sonradan görmüş onu. Meyza əzəldən oliqarx nə olubdu? Əzəldən onun o qalik vagini, nə bilim, o vaxtı qalik magin yox imiş da. Sonradan qaşa pahalı maşınları əzəldən imkanlı olur. Milyarder. Gözə sakit kənddir. Orada uşaqlar yığışıb futbol oynayanda bellilərə miau eləyirlər. Mən işləyim, maaşımı vermirsiniz daha uşaqlar. Biraz Düsseldorf verdi, 1-2 qəpik izləyicilərim atdı, 1-2 qəpik biraz şey verdi, ofikal verdi. Milyarder.
Güneş battığı yerde, kama çattığı yerde, geldi yattığı yerde. Yarı gözleyemem. Ora gül toxumu səpmişəm uşaqlar. Milyon dəfə eşəliyirəm orada. İmkan verirəm ki, gül toxumu bitsin orada. Qarğıdalıza da almışam ehməyə.
Bu bana farklı ne olur? Tamam değil mi? Bu bana farklı. Ha? Ne? Nerede?